Fevralın 23-də Rotterdamda ən böyük qlobal tələbə təşkilatı ISEG-in regional təmsilçilərinin iclası keçiriləcək. İclasda Azərbaycanın bu təşkilata üzvlüyü müzakirə ediləcək. Hazırda təşkilatla Azərbaycanın əməkdaşlığını tələbələrin təşəbbüs qrupu həyata keçirir. Həmin təşəbbüs qrupu təşkilatın Türkiyə nümayəndəliyinə bağlıdır. Qeyd edək ki, 1948-ci ildən fəaliyyət göstərən ISEG-in 90 ölkədə 800-dən çox yerli nümayəndəliyi var. Təşkilat tamamilə tələbələr tərəfindən idarə olunur. ISEG-in xətti ilə üzv ölkələr arasında hər il 5000 tələbə mübadiləsi reallaşır. İldə 350 beynəlxalq konferans keçirən təşkilatın məqsədi keyfiyyətli və bacarıqlı kadrların qlobal transferidir. Biz də 2005-ci ildən Azərbaycan olaraq bu təşkilata üzvlük məsələsi ilə bağlı belə deyək, öz işlərimizə başlamışıq və hal-hazırda müəyyən irəliləyişlər var. Biz çox güman ki, fevral ayının sonunda Rotterdam'da keçiriləcək belə deyək, International Presidents Meeting, yəni ölkə üzrə rəhbərlərin görüşü zamanı bu məsələ səsə qoyulacaq və Azərbaycanın üzvlük məsələsi müzakirə olunacaq orada. Üzvlük zamanı təşkilatın nümayəndəliyinə yerli dəstək və marağın mövcudluğu araşdırılır. Hazırda Azərbaycan bu kriteriyanı keçir, çünki tələbələr ISEG-ə kifayət qədər maraq göstərir. Bundan əlavə, keyfiyyətli işçi axtaran yerli şirkətlər də beynəlxalq kadr transferinə görə təşkilatı dəstəkləməyə hazırdır. Daha önəmlisi isə ISEG-ə üzvlük Azərbaycan diasporasına da dəstək olacaq. Bu yolla tələbələr Azərbaycan həqiqətlərini qlobal səviyyədə daha yaxşı təbliğ edə biləcəklər. Biz var gücümüzlə çalışırıq ki, Azərbaycanlı tələbələr gəlib, öz belə deyək, müxtəlif qurumlarda çalışaraq öz ətraflarında müəyyən Azərbaycan haqqında məlumat versin. Əcnəbi tələbələr biz Azərbaycana gətirib onları yerli qurumlarda işlə təmin edərək onlara Azərbaycan mədəniyyətini, tarixini, Azərbaycan haqqında digər məlumatları verək. Yəni biz bu yöndən də yanaşırıq ki, həm tələbə və gənclərin öz potensiallarını üzə çıxarmaq, bilik və bacarıqlarını artırmaq, eyni zamanda da Azərbaycan haqqında dünyaya məlumat yaymaq məqsədi ilə çalışırıq.